Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində sizlərə çox gözəl mənzil təklifimiz var, 3 otaqlı. Mənzilimiz yerləşir Heydər Parkının yanında yerləşən binada. 17 mərtəbəli binanın orta mərtəbəsində. Mənzilimizin birbaşa Heydər Parkına baxışı var. 89 kvadrat metrdir. 3 otağa rahatlıqla düzəldilib. Və videonun daxilində gördüyünüz bütün əşyaları ilə birlikdə satılır. Yeganə evdən çıxacaq əşya televizor olacaq. Qaz, su, işıq daimidir. 2 ədəd sürətli lifti var. Sənəd kupça əldə tam hazırdır. Dövlət ipotekasına yararlıdır. Evimizin qiyməti haqqında ətraflı məlumat videonun sonunda qeyd olunacaq. Daha ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Buyurub evimizlə daha yaxından tanış olaq. Mənzilimizin dəhlizi, Mənzilimiz 3 otağa çevrilmiş bir mənzildir. Burada yerləşir mətbəxi. Mətbəx mebeli quraşdırılıb hazırdır. Döşəməsi parketdir. Burada yerləşir mənzilin yataq otağı. Gördüyünüz kimi geniş yataq otağı var. İsitmə sistemi kombidir. Kombi quraşdırılıb hazırdır. Qeyd etdiyim kimi bütün mebelləri ilə birlikdə satılır. Burada isə yerləşir qonaq otağı. Gördüyünüz kimi geniş qonaq otağı var. Qonaq otağından eyvana çıxışı var. Sanitar qovşaqları ayrı-ayrılıqda yerləşir. Aksesuarlar quraşdırılıb hazırdır. Evimiz çox səliqəli təmirlidir. Təmirə heç bir ehtiyacı yoxdur. Burada isə yerləşir ikinci yataq otağı. Bu yataq otağından da eyvana çıxışı var. Qeyd etdiyim kimi evimiz 3 otağa çevrilmiş gözəl bir evdir.